23 yaşlı İngiltərəli müğənni və bəstəkar Sam Smith James Bond'un 007 Spectre filmi üçün yazdığı Writing on the Wall adlı mahnısı ilə yenidən gündəmə gəlib. 2015-ci ildə 4 nominasiyada Grammy mükafatına layiq görülən Sam Smith qatıldığı şoulardan birində Writing on the Wall mahnısını canlı olaraq səsləndirib. Möhtəşəm ifa sosial şəbəkələrin ən çox izlənən videolarından biri seçilib. Xatırladaq ki, Sam Smith Writing on the Wall adlı mahnısı ilə Guinness-in rekordlar kitabına düşüb. Writing on the Wall film tarixində ilk dəfə Britaniya hit paradının ilk onluğuna düşən mahnı olub.